Salam hər vaxtınız, xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bugün sizə belə bir gözəl, geniş həyət evimizi cəmi 46 min manata təqdim edirəm. Evimiz yerləşir Binə Safxoz qəsəbəsi, Xəzər rayonu Binə Safxoz qəsəbəsi 160 nömrəli marşrut yoluna 100 metr məsafədə. Evimiz yerləşir 2 sotun içində, yerdən də 5 daş kürsüdədir. Videodan da gördüyünüz kimi evin həm arxa tərəfdən zaborla məsafə saxlanılıb, həmçinin də sağ tərəfdən divarla məsafəsi var. Həyəti tamit daşla döşənilib, əlavə boş torpaq sahəsi də saxlanılıb. Evin podvalına da girişi qoyulub sol tərəfindən. 218 saylı orta məktəbə 400 metr məsafəsi var. Evin qiyməti cəmi 46 min manatdır. 110 kvadratda evin ümumi sahəsidir. Qazı, suyu, işığı, evin bütün kommunal sistemi çəkilib. Qapının üzərindən çardağa girişi qoyulub. Bu evimizin dəhlizidir. Dəhlizə daxil olduqda sağda gəlir evin birinci mətbəxi. Mətbəxdə həm yerdə əlavə kafe hissə saxlanılıb, mebel arası da kafeli döşənilib. Evimizin dörd tərəfi də qoşa daşla tikilib, kombi sistemi ilə çəkilib. Evdə internet xətti də var. Polları laminatdır. Otaqlarımızın hər biri genişdir. Bu uşaqlar üçün nəzərdə tutulan yataq otağıdır. Qalan öbür otaqlar çox genişdir. Videonun gedişatında özünüz də şahid olacaqsınız. Bu isə evin sanitar qovşağıdır. Məlumatları bir daha təkrar edirəm. Xəzər rayonu Binə Safxoz qəsəbəsidir. 160 nömrəli marşrut yoluna 100 metr məsafəsi var. 218 nömrəli də orta məktəbə 400 metr məsafəsi var. Evin hər tərəfi yaşayış yeridir. 2 sot torpaq sahəsinin içərisindədir. 3 otaq 110 kvadrat evin ümumi sahəsidir. Yenicə təmirdən çıxıb evdə yaşayış olmayıb. Bütün kommunal sistemi çəkilib, sənədi bələdiyyə sənəddir. Qiyməti isə cəmi 46 min manat. Real alıcıya qiymətdə endirim ev sahibi tərəfindən olunacaq. Əlavə nə sualınız varsa, buyurun zəng edərək məlumat alın. Bu da sonuncu geniş yataq otağı. Hər otağında geniş pəncərəsi var. Bu qədər, videomuz da bitdi. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.